bugüne kadar da başa düşə bilmirəm bu qəddarlığın, bu nifrətin mənbəyi hardan qaynaqlanır. Çünki ermənilər Azərbaycan ərazisində uzun müddətdir ki, yaşamışlar. Onların kütləvi sürətdə Qarabağa köçü 19-cu əsrin birinci yarısında başlamışdır. 1805-ci ildə Kürəkçay anlaşması nəticəsində Qarabağ xanlığı Rusiya imperiyasının tərkibinə salınmışdır. Ondan sonra imzalanmış Gülüstan və Türkmənçay müqavilələri də Azərbaycanın digər xanlıqlarını da Rusiya imperiyasına daxilinə salmışdır. Ondan sonra daha çox İrandan və Şərqi Anadolu'dan ermənilərin kütləvi məskunlaşması prosesi başlamışdır. Bunu təsdiqləyən çoxlu sənədlər var. Görkəmli dövlət xadimlərinin yazıları, məktubları, açıqlamaları, bütün bunlar tarixən təsdiqlənir. Yəni onlar bu torpaqlara, Qarabağ torpağına qonaq kimi gəlmişdir. O cümlədən Şuşaya. İndi onlar iddia edirlər ki, Şuşa erməni şəhəridir. Birincisi, Şuşa şəhərinin tarixi o qədər də uzaq illərə getmir. 1752-ci ildə Pənah Ali xan Şuşada şəhər saldı və keçən il Azərbaycanda Şuşa ili elan olunmuşdu. Çünki Şuşanın 270 illiyini biz qeyd edirdik. Ondan bəri işğala qədər Şuşada yaşayanların mütləq əksəriyyəti Azərbaycanlar olublar. Əgər Şuşa erməni şəhəri idisə, nə üçün belə acınacaqlı vəziyyətdə idi? Nə üçün Şuşanın 17 bulağı da ermənilər tərəfindən işğal dövründə qurudulmuşdur? Mən Şuşaya 21-ci ilin 14 noyabrında gələndə xüsusilə maraqlandım. Çünki Şuşa 14 məcid, 14 bulaq, 17 məcid, 17 bulaq şəhəridir. Əgər bu sizin şəhərinizdirsə, nə üçün siz bulaqları qurutdunuz? Nə üçün siz Şuşada bir daş da qoymadınız? Şuşada təzə işğal dövründə tikilən 2-3 villa var. O da Laçın-Xankəndi yolunun üstündə. Onların da biri Qarabağda, Xankəndidə yerləşən xunta başçısındır. Biri deyilənə görə xunta başçısı tərəfindən Ermənistan rəhbərlərinin birinə bağışlanılıb. Birin də yəni sahibi bəlli deyil. Yəni bundan başqa Xankəndi xuntası bir daş da Şuşada qoymur. O ki, qaldı digər şəhərlərə, onların Azərbaycana qarşı, xalqımıza qarşı nifrət normal insan psixikasına sığışmır. Bunu gərək psixologlar, yəqin ki, psixiatrlar daha çox təhlil aparıb bizə desinlər, bu qəddarlığın, barbarlığın səbəbi nədir? Yəni, qəbir daşlarını uğurluyub, orada ölən azərbaycanlarının adlarını sildirib, öz yaxınları üçün qəbir daşları kimi istifadə edir. Bu hansı mənəviyyətə sığan bir məsələdir? Yoxsa Azərbaycan qəbirlərini qazıb, orada ölülərin kəllələrindən qızıl dişlərini çıxarıb, əridib, bazarda satmaq hansı mənəviyyətə sığır? Mən o ekologiyaya vurulmuş ziyanı demirəm. 60 min hektar meşə fondu ermənilər tərəfindən məhv edildi və sonra doğranıldı, satıldı, parket kimi satıldı.